Nazirlər Kabineti yanında operativ qərargahın bugün keçirilən briefingində yoluxmanın 5% artması səbəbiylə yeni qərarlar qəbul edilib. Bu barədə Prezidentin köməkçisi Şahmar Mövsumov məlumat verib. Belə ki, işçilərinin 80%-i COVID-19-a qarşı vaksinasiya olunması tələb edilən iş sahələrdə müəyyənləşib. Bunlar mülkiyyət formasından asılı olmayaraq bütün tibb və əczaçılıq müəssisələri, mülkiyyət formasından asılı olmayaraq bütün elm və təhsil müəssisələri, bu qərarın 2.4-cü bəndi nəzərə alınmaqla əlavəsində qeyd olunan iş və xidmət sahələrində fəaliyyət göstərən müəssisələrə aiddir. Ali və orta ixtisas təhsili müəssisələrdə təhsil alan, yaşı 18-dən yuxarı olan bütün şəxslərin COVID-19 pasportunun olması tələb edilir. Yaşı 18-dən yuxarı olan şəxslər ictimai iaşə müəssisələri, mehmanxanalar və iri ticarət mərkəzlərindən yalnız COVID-19 pasportu olduğu halda istifadə edə biləcəklər. Qeyd edilən sahələrdə birinci doza peyvəndin sentyabrın 1-nə qədər, ikinci doza peyvəndin isə oktyabrın 1-nə qədər vurulması tələb olunacaqdır deyə Prezidentin köməkçisi vurğulayıb. Qeyd edək ki, Şahmar Mövsümov vaksinasiya ilə bağlı əks göstəriciləri olan şəxslərə sertifikat veriləcəyini də əlavə edib.